Salam əziz müəllimlər, əziz abituriyentlər və şagirdlər. Bugünkü video izahımızda e, deməli zərfliyin iki əsas qarışdırılan növünə toxunacağıq. Səbəb və məqsəd zərfliyi. Bəzən e, bu iki zərfliyin məna növü bir-biri ilə çox oxşardır və həqiqətən də abu, xüsusən də abituriyentlər bunları seçməkdə çətinlik çəkirlər. Bunları daha asan necə yadda saxlamaq olar, tapmaq olar daha doğrusu, o məsələyə gələcəyik. Əslində e, sizin bildiyiniz nəzəri olan qaydalardan gedəcəyəm. Sadəcə olaraq həmin o nəzəri qaydaları daha asan, daha məntiqli yollarla göstərəcəm, biraz kreativ formada. Deməli burada nümunələrimiz var, yəni vaxt itirmədən, sizi də yormadan keçirən birbaşa nümunələrə. Aynur xəstələndiyi üçün dərsə gəlmədi. Əziz izləyənlər, deməli, bu kimi suallarda, yəni səbəb-məqsəd zərfliyini tapmaq üçün cümləni 3 üçü hissəyə ayırırsınız. Xəbər olan hissə bizim cümləmizin tam mərkəzi, yəni ikinci hissəsidir. Xəbərdən əvvəlki tərəf birinci hissədir, xəbərdən sonrakı tərəf üçüncü hissədir. Xəbər is özü isə, yəni bura özü ikinci hissə hesab olunur. Yəni bunu bu cür bir e, düstur formasında düşünün və nəyə fikir verin? Gəlmədi xəbərnə, həmişə ümumiyyətlə e, sırf olaraq səbəb və məqsəd zərfliyini tapanda Bütün içə qaydalar göstərilir. Nə bilim məqsəd, e, məsəl plus flanş üçün buradan getdi, dığı plus üçün oradan getdi. Səbəb oradan getdi, məqsəd buradan getdi. Bunların heç birini qurdulamağa ehtiyac yoxdur. Ən rahat, ən elementar qaydasını deyirəm. Ən rahat tapmaq qaydası elə budur. E, xəbər olan hissəyə baxırsınız. Sifc cümlə üzvü kimi xəbəri tapdınız, düzdürmü? Gəlmədi. İndi baxın nəyə? 1-ci tərəfdə baş vermiş hadisə xəbərdən, yəni burdakı gəlmədi xəbərindən Əvvəl olubsa səbəbdir. Yox, hələ bu xəbərdən sonra olacaqsa, deməli bura aittir, məqsədə aittir. Bu bir səbəbdir, üçüncü də məqsəddir də. Əgər burada ikinci tərəfdə olan hadisə, yəni bizim xəbərimiz özündən əslinə baxın, cümlə üzvlərinin indi belə deyimi Ə e, cümlü zivlər təhlil olanda inversiya yoxdursa xəbər həmişə sonunda olur da məlum məsələ. Amma bu bir şərti xarakter daşıyır da. Yəni xəbərin sonunda gəlməyi, yəni sadəcə olaraq qrammatikan qaydasıdır. Amma xəbərdən əvvəl yazılan söz var ha. Ordadakı olan hadisə xəbərin özündən, yəni burdakı xəbərin özündən əvvəl baş verəcəksə bu səbəbdir. Yox, sonra baş verəcəksə hələ N olsun ki özündən əvvəl yazılıb. Ona fikir verməyin. Sadəcə ordakı hadisə xəbərdən sonra baş verəcəksə onda olur məqsəd. Baxın deyir Aynur xəstələndiyi üçün dərsə gəlmədi. İndi baxırıq biz xəbərə. Dəyimiz düzsüzü tərtib eləyirik. Gəlmədi xəbəri, düzdürmü? Fakt bu insan gəlməyib dərsə. Amma indi baxaq görək, orada baş verən hadisə bu bunun, onun gəlməməyindən əvvəl olub yoxsa bu gələndən sonra baş verəcək? Aynur xəstələndiyi üçün dərsə gəlməyib. Deməli birinci nə olub? Aynur soyuq su içib, xəstələnib, sonra dərsə gəlməyib. Yəni gəlməldi, yəni burdakı xəbərdən əvvəl baş verib. Yəni gəlməmişdən əvvəl xəstələnib, soyuq su içib, nə bilim, özün küləyə verib, nə edibsə özü bilər. Özü bilir. Yəni gəlməmişdən yəni, burdakı hadisədən, burdakı hadisə, yəni gəlmədi xəbərindən bir dəqiqə göstərim. Aha, burdakı gəlmədi xəbərindən əvvəl baş verib. Yəni gəlməmişdən əvvəl ayğun xəstələnib. Deməli səbəbdir. Sonra ikinci cümləyə baxaq. Universitetə qəbul olmaq üçün çalışıram. Birin deməli nə? Bizim yenə tapırıq xəbərimizi, çalışırıq, düzdürmü? Bu adam çalışır. Məsələn bir məqsədi var da, tutaq ki, yəni əslində heç məqsəd cümləsini deməyim də burada. E, çalışır, bir hərəkət var. Nəsə bir işi görmək üçün müəyyən bir addım atır. İstək var, çalışır, düzdürmü? İndi baxaq görək onun çalışmağı, yəni burdakı olan hadisə birinci səhvdə olacaq hadisədən əvvəldir yoxsa sonradır? Universitetə qəbul olmaq üçün bu çalışandan sonra universitetə qəbul olacaq yoxsa artıq universitetə qəbul olub indi çalışır? Əvvəlcə çalışır, düzdürmü? Birinci burada bir hadisə baş verir, xəbər sonra universitetə qəbul olacaq. Düzdürmü? Yəni birinci xəbərdə olan baş verən hadisə yerinə yetir, çalışır, gecə gündüz oxuyur, oxuyur, nə bilim, yatmır, az yatır, səhər tezdən durur, oxuyur və nəticədə universitetə qəbul olacaq. Yəni daha sonra ikinci tərəfdə olacaq hadisə, yəni universitetə qəbul olmaq. Yəni bu baş verəcək. Birinci xəbər baş verir, görürsüz, birinci çalışır bu hələ adam hələ. Yəni hələ universitetə qəbul olmur. Ayaxçın da ayınır xəstələndiyi üçün dərsə gəlmədi. Burada e, əvvəlcə xəstələnmişdi, sonra gəlməmişdi. Amma burada fikir verin, burada hələ çalışır. Yəni burada birinci baş verən hadisə xəbərdir. Xəbər birinci baş verir. Hələ onun universitetə qəbul olması, yaxşı çalışacağı, yəni burdakı xəbərdən sonra baş verəcək. Bir də e, əziz öyrəncilər, e, sual forması, yəni sual cümləsi formasında da nümunələr çıxa bilər qarşınıza. Yəni onda e, belə deyək də çaşmayasınız. Bəzən sual cümləsi formasından çıxanda öyrəncələr bunu e, belə deyək də tapa bilmirlər ki, bu nə formasıdır? Yani, sən niyə vətəni sevirsin? Üçüncü cümləyə baxaq. Sən niyə vətəni sevirsən? Burda artıq qalır çaşpaş ki, bu nədir? Yəni bu ümumiyyətlə bunun zərfliyin hansı məna növünə aid olduğunu da tapa bilmir. Zərfliyin hansı məna növünə aid olduğu da ona onun üçün qaranlıq qalır sual forması. Yəni birinci, ikinci nümunədəki kimi olanı rahat tapır. Amma bu cür formada qalır çaşpaş. Onda nə edirik? Baxın, biz demişdik ki Sual cümlələrin üç cür yaranır, düzdür mə? Sual əvəzliklərinin, sual adatının və ya yalnız sual intonasiyasının köməyi ilə. Burda 3-cü cümlədəki sual cümləsidir də, bu nəyin köməyi ilə yaranıb? Niyəni görürsüz də? Sual əvəzliyinin köməyi ilə. Sual əvəzlikləri ilə yaranan cümlələrə niyəndik. Cümlədəki əvəzliyin əvizinə tələb olunan cavabı işlədirik. Siz də cümlədəki əvəzliyin əvizinə tələb olunan cavabı işlədirsiniz. Demişsən, nəyə yatmırsan? İndi gəlin buna cavab verək. Məsələn, yox, daha dəqiq düz deyəsəm, sən niyə vətəni sevirsən? Bunun niyəni silirik. Yəni sən indi cavab eləyəciksən, da? Sən vətənpərvər olduğun üçün vətən yaza bilsəm vətənpərvər. Sənin vətənpərvər olduğun üçün vətənpərvər olduğun üçün vətəni siz artıq fikir verin sual cümləsinə cavab verdiyiq. Ona görə sual şərhəsı getdi, nəqli cümlə. Sən vətənpərvər olduğun üçün vətəni sevirsən. Gördüyünüz necə tapacaqsınız? Sual cümləsi sizi çaşdırmasın. Sual cümləsi formasında verməyib, onun nəqli cümlə cavab verin. Sual əvəzliyinin əvəzə tələb olunan cavabı işlədin, nəqli cümləyə çevirin, baxın. Yəni beləcə sadələşdirin. Sən vətənpərvər olduğun üçün vətəni sevsən. İndi gəlin belə yanaşaq məsələyə. İndi burada baş verir sevirsən. İndi baxaq görək bu səbəb olar, yoxsa məqsəd olar? E, fikir verək. Birinci hansı tərəfdəki hadisə baş verir? Mən birinci vətəni sevmişəm, yoxsa vətənpərvər olmuşam? Əlbəttə ki, mən vətənpərvər olmuşam və vətənpərvər olmuşam əvvəlcə. Belə deyək də, vətənpərvər böyümüşəm. Valideyinlərim məni vətənpərvər böyüdü, bundan sonra mən vətəni sevmişəm. Mən belə be, deyək də, anadan olarkən vətəni sevib sonra vətənpərvər kimi böyüməmişəm ki, yox. Əvvəlcə vətənpərvər olmuşam. Uşaqlıq illərimdə, ibtidai sinifdə, ümumiyyətlə ümumi orta eə vaxt təhsil olan vaxtda, tam orta təhsil, ümumiyyətlə ümumi təhsil olan vaxtda orta məktəbdə mən, ne, mən necə böyüdüm, müəllimlər necə inkişaf elətdirdilər, e, necə də evdə valideynlər vətənpərvər və mən nəticədə vətəni sevmişəm. Deməli, birinci təyifdə baş verən hadisə xəbərdən əvvəl olur. Deməli, bu nədir? E, səbəbdir. Sonra burada bir qarışdırılacaq məqam ola bilər. 4-cü nümunəyə baxaq. Sən niyə yatmırsan? Əslində müəllimlər, əziz şagirdlər, müəllimlər, mən belə deyək də, müəllimlərin işə qəbuluna hazırlaşan ə belə deyir. Müəllimləri daha çox hazırlaşıdırım. Ümumiyyətlə abituriyent hazırlığı deyir ki, məndə hazırda əsas müəllimlərin işə qəbulu deyə e, ifadələrinə daha çox müəllimlər işlədirəm. Yəni əziz abituriyentlər, əziz öyrəncilər, əziz izləyicilər. Burda bilirsiniz əsas məsələ nədir? E, bəzən belə cümlələrdə ikili xüsusiyyət ola bilər. Sən niyə yatmırsan cümləsi əslində həm səbəb, həm də məqsəd sərhədinə gətirib çıxara bilər. Çünki sən hansısa səbəbdən də yatmaya bilərsən, hansısa məqsəddən də yatmaya bilərsən. İndi bunu yazmayacağam, burada şifahi deyirəm. Baxın. Məsələn deyirəm ki, sən xəstələndiyin üçün, əmim başın ağrıdığı üçün yatmırsan. Yəni çıxardırıq sual cümləsindən, çıxardıqda niyə? Sual əvəzinə əvəzinə tələb olunan sözü işlədirik, cavabı və sual əvəzliyini də e, sual işarəsini götürüb nöqtə qoyuram. Sən başın ağrıdığı üçün yatmırsan. Əvvəlcə nə baş verir? Başın ağrıyır, sonra yatmırsan. Yəni artıq sual e, sual düşünməyin burada. Sual işarəsi. Sən başın ağrıdığı üçün yatmırsan. nöqtə. Əvvəlcə başın ağrıyır, sonra yatmırsan. Bu olur artıq səbəb. Bir də məqsəd ola bilər. Sənin yatmaqda bir məqsədin var. Məsələn, axşam futbol var, gecə saat 11-də, 12-də Çempionlar Liqasının oyunu olacaq. Sən e, futbol azarkeşsən, məsələn, Manchester United azarkeşsən, mənim kimi. Manchester Unitedin oyununa baxacaqsan. Hər hansısa bir futbolu var, fərqlənməz. İngiltərə Premyer Liqasında bir oyundur və sən oyuna baxmaq baxmaq üçün məqsədin var da yatmamaqda sənin məqsədin var ki, mən Manchester Unitedin oyununu izləyim. Bunun üçün sən yatmırsansə bu artıq məqsəddir. İndi dəyişək. Sən Manchester Unitedin oyununa baxmaq üçün yatmırsan və ya sən futbola baxmaq üçün yatmırsan. Düzdürmü? Burda artıq yatmırsan, indi baxaq bu tərəfə. Manchester Unitedin oyununa baxmaq üçün, futbola baxmaq üçün əvvəlcə nədir? Sən yat əvvəlcə belə deyək də Bu tərəfdəki cümlədir baş verir. Əsas belə deyək də, birinci yatmırsan, sonra o baş verir. Yəni yatçı baxabilmir necədirsən axı. Əvvəl yatmırsan, ondan sonra e, birinci tərəfdəki hadisə baş verəcək. Yatmasan əgər Manchester Unitedin oyununa baxacaqsansa, fikir verin, sol tərəfdəki hadisə xəbərdən sonra olacaq hələ. Sənin yatmamağından sonra, yəni yatmasan sən gözəl bir futbol oyunu izləyəcəksən. Futbol izləyəcəksən daha doğrusu. Belə. Deməli Bəsən, e pul formatda verəndə həm səbəb, həm məqsəd ola bilər. Bunu bucuc aydınlaşdırırıq. Sonra 5-ci nümunəyə baxaq. Futbola baxmadığına görə çox peşman idi. Əvvəlcə yenə həkim şəxsinin xəbərimizə baxırıq. Peşman idi. Aha. İndi baxaq görək. Burda yazılan hissə xəbərdən, yəni peş onun peşman olmağından sonra olub yoxsa əvvəl? Yəni sonra olacaq və ya yoxsa əvvəl olub? E, futbol bu adam futbola baxmır. İndi də peşmandır. Deməli, əvvəlcə peşman olub, yoxsa futbola baxmayıb? Əvvəlcə futbola baxmayıb. Düzdürmü? Yuxu tutub, bayaq dedik ki, axşam Manchester United-in oyunu var. İndi yuxu tutdu, bütün gün yorğun işləyib, onu yuxu tutdu, yatdı və axşam baxa bilmədi Manchester United-in oyununu və səhər yuxudan turanda gördü ki, Manchester United 5-0 hesab ilə qalib gəlir və öz özünə belə deyir, çox peşman olur ki, çax oyuna baxardım, gözəl bir oyunu əldən çıxartmışam. Düzdürmü? Peşman olmağı əvvəl baş verir, yoxsa sonra? Əvvəl, e, yəni hə birinci futbola baxmır, daha doğrusu, sonra peşman olur. Yəni birinci tərəfdəki hadisə xəbərdən əvvəl baş verir. Deməli səbəbdir. Sonra uğur qazanma qazanmaq üçün mübarizə aparır. Əvvəlcə nəyinir bu adam? Birinci baxır xəbərimizə, mübarizə aparır. İndi baxaq görək, e, birinci E, bəli ya məsələyə yenə həmişə kimi e, baxırıq. Mübarizə aparıram. Mübarizə aparanlar əvvəl baş verəcək, yoxsa sonra? Birinci mən uğur qazanandan sonra mübarizə aparacağam, yoxsa mübarizə aparandan sonra uğur qazanacağam? Əsas məsələ budur. Əgər mən uğur qazanandan sonra mübarizə aparacağıdımsa, bu onlarda səbəb. Amma mən nə edirəm? Əvvəlcə mən mübarizə aparıram. Mübarizə aparıram. Onun nəticəsində o mübarizədən sonra Bir hadisə baş verir və mən uğur qazanaram, düzdürmü? Yəni burada xəbərdə olan hadisə əvvəl baş verir, birinci bu. Xəbərdə olan hadisə olur, yəni mən mübarizə aparıram və daha sonra o mübarizəmin nəticəsində uğur qazanaram və inşallah sizlərin də hər biriniz apardığınız mübarizələrdə uğurlar qazanarsınız. Deməli, əvvəlcə siz mübarizə aparırsınız, sonra uğur qazanırsınız. Deməli, əvvəl xəbərdə olan hadisə birinci baş verir, sonra ondan əvvəlki hadisə baş verir. Yəni belə yadda saxlayın ki, səbəb və məqsəd. Yəni ola bilər ki, qarışdırarsınız. Yəni bu formanı yadda saxlayırsınız. Sonra amma e, hansı hissəsi yaddan çıxarırsız də? E, birinci gələndə səbəb idi, yoxsa məqsəd idi? Bax bu hissəsi yaddan çıxar. Onu da yadda saxlayın ki, qaydalarda necədir? Birincisi səbəb zərfliyi gəlir, düzdür? Sonra məqsəd zərfliyi. Elə bunla da yadda saxlayın ki, səbəb zərfliyi birinci gəlmir. Deməli birinci xəbərdən əvvəlki hadisə, yəni belə deyək də, e, baş verən hadisə xəbərdən əvvəldirsə 1-ci, yəni xəbərdən əvvəl gəlirsə, deməli səbəbdir. Qaydalarda da 1-ci səbəb zərfliyi, sonra məqsəd zərfliyi gəlir. Deməli, baş verən hadisə xəbərdən əvvəldirsə, səbəb zərflidir. Baş verən hadisə, xəbərdə baş verən hadisə, e, belə deyək, sonra gələcəksə, ümumi hadisə, yəni xəbərdən sonra gələcəksə daha doğrudur. Bu olur məqsəd. Çünki 2-ci də məqsəddir. Bucuz bu da yadda saxlasanız Sizin üçün laptopda rahat olar. Məsələn, yilin qarışdıranda ki, birinci səbəb idi yoxsa məqsəd idi? Xəbərdən əvvəl baş verən hadisə, baş verən hadisə xəbərdən əvvəl gələndə nə idi görəsən? Bu yadımdan çıxdı deyirsizsə, onu da pucuq yadda saxlaya bilərsiz. Belə müəllimlər, belə əziz öyrəncilər, əziz abituriyent və şagirdlər, bugünkü video izahımız bu qədər. Ümid eləyirəm ki, E, Ə bələdiyyəm nələrdəsə köməyinizə çatmış oldu. Kanalı abunə olmağı və videonu bəyənib rəy yazmağı unutmayın. Sağ olun. Növbəti videolarda, video izahlarda görüşənədik.